Boris Johnson yaxın vaxtlarda Böyük Britaniya kraliçası 2-ci Elizabetə hökumət başçısı vəzifəsindən istifa verməsi barədə hesabat verməli və Liz Truss-u xaləfi kimi təqdim etməlidir. Liz Truss kraliçə ilə görüşdükdən sonra rəsmi olaraq baş nazir olacaq. Rusiyanın Əfqanıstandakı səfirliyinin qarşısında törədilmiş partlayış nəticəsində səfirliyin 2 əməkdaşı həlak olub. Bu barədə Rusiya xarici işlər nazirliyi məlumat yayır. Hadisə səhər saatlarında diplomatik nümayəndəliyin əməkdaşları viza almaq üçün konsulluq şöbəsinin qarşısında toplanmış insanlara yaxınlaşarkən baş verib. Naməlum şəxs üzərində olan partlayıcı qurğunun işə salınması. İlkin məlumata görə partlayış nəticəsində xeyli sayda insan həlak olub. Sinçuan vilayətində baş verən 6.8 bal gücündə zəlzələ 21 nəfərin ölümünə səbəb olub. Zəlzələ vilayətin Qanzitibət müxtar əyalətində baş verir. Zəlzələ ocağı yer səthindən 16 kilometr dərinlikdə olub. Nazirlik təbii fəlakətlə əlaqədar 4-cü səviyyədə fəvrarılda hazırlıq elan edib. Bölgəyə xeyri-canlı qüvvə və 530 kiloqram dizel bölünüb. Hazırda axtarış-xilas etmə işləri davam etdirilir. Kaliforniyanın şimalında yanğın sürətlə yayılır. Buna dəhmana təşhid edilir. Artıq 2 min hektara yaxın ərazi yanıb. Alov yüzə yaxın ev və binanı məhv edib. Bu cür məlumatlar səlahiyyətli orqanlar tərəfindən verilir. Yanğın cümə günü Sakramentodan 370 kilometr şimalda başlayıb. Siskiyo dairəsində Kaliforniya qubernatoru fövqəldə vəziyyət elan edib. 20 illik quraqlıq və yüksək temperatur nəticəsində Kaliforniya meşə yanğınlarına qarşı çox həssas olub. Keçən həftə Kaliforniyanın Ölüm vadisində planetin İsti sentyabr günü qeydə alınıb. Havanın həradəti 53 dərəcə istə olub. Fransa bu qış mümkün enerji çatışmazlığı problemini aradan qaldırmağa hazırlaşır. Fransa Müdafiə Şurasının enerji sektorundakı vəziyyətlə bağlı keçirilən iclasından sonra ölkə hakimiyyəti atomelektrik stansiyalarında profilaktik iş planında dəyişiklik edildiyini və bağlanan reaktorları yenidən işə salmaq niyyətini açıqlayıb. Bu günə kimi 32 reaktor bağlanıb, bəziləri korroziyaya görə, digərləri isə planlı təmirə görə. Bütün 56 stansiya yenidən işə salınacaq. Biz vəziyyəti diqqətlə izləyirik. Həftədə bir dəfə hesabat alırıq, xüsusilə də buna nəzarət edirik. Hesab edirik ki, 27 reaktor dekabrın sonuna qədər, daha beş reaktor isə gələn ilin yanvar-fevralın ortaları arasında fəaliyyətini bərpa edə bilər. İndoneziyada yük maşının qəzağa uğraması nəticəsində azon nəfər həlak olub. Hadisə Qərbi Yavanın Bekasi şəhərində baş verib. Yük maşını məktəbin yanında olan telekommunikasiya dirəyini söküb. Ümumilikdə 30 nəfər yaralanıb, 10 nəfər ölü. Bu ilkin məlumatdır. Yaxınlıqda uşaqların dərsdən sonra nəqliyyat gözlədiyi dayanacaq vardı. Qurbanların əksəriyyəti məktəblilərdir, çünki avtobus dayanacağı məktəbin yanındadır. Onlar burada avtobus gözləyiblər. Qoşqulu iki maşını qəfildən yolun kənarına çıxıb avtobus dayanacağına tərəf getdi. O iki mopedli və televizya qülləsini vurdu. Nəticədə onlar yol hərəkəti iştirakçılarının üzərinə düşdü. Ümummilikdə zərər çəkənlər arasında 20 məktəbli olub. Onlardan 7-sinin öldüyü bildirildi. Polis başvərənləri araşdırır. Yük maşını saatda təxminən 60 kilometr sürətlə hərəkət edirdi. Yük maşınının ələcələri sıradan çıxdığına görə qəza baş verir.